Bir daha qeyd edəm ki, bizim olimpiyaçıları təbrik edeyim. Mən olimpiya oyunlarının birinci günündən başlayaraq axırıncı günədən iştirak etdim olimpiya oyunlarında bir azərkeş kimi, bir Azərbaycan oğlu kimi, yəni ki, bir idmançı kimi dəstək oldum bizim idmançılara. Uğurla da çıxış etdilər bizim idmançılar, çox yüksək səviyyədə. 18 medal əldə etdilər. Bildiyiniz kimi bir qızıl, 7 gümüş, 10 bürünclə vətənə döndük. Vətənə dönəndən bir gün sonra mən artıq İndoneziyaya gəlməli oldum. Çünki dünya çempionatı artıq başlamışdı. Mən yəni başlanışa çata bilmədim, amma yarışların başlayan gününə gəldim, çatdım. Və çox sevinirəm ki, bizim idmançılar da yəni olimpiyaçılarımız kimi, olimpiya idman növü kimi artıq biz təsdiq olunduq. Artıq karate bir olimpiya idman növü kimi 2020-ci ildə Azərbaycanı bizim karateçilər təmsil edəcək. Bu da çox sevindirici aldı. Və bugünkü gün də onunla sevindiricidir ki, qeyd etdiyim kimi, bu, bizim olimpiya idmançılarımız kimi, bizim idmançılarımız yüksək səviyyədə Azərbaycanı təmsil etdi və 3 idmançıdan 2-si qızıl əldə edərək bir daha bütün Azərbaycan xalqını sevindirdilər. Ümumiyyətlə, bu 12, sadəcə 12-ci dünya çempionatıdır. Bildiyiniz kimi, Shotokan Karate International adlanan bu Shotokanın bir istiqaməti olan növdir. Hansına ki, başçılıq edən yeganə dünyada 10-cu dan Hirokazu Kanazavadır. Kanazava özü bu il 85 yaşı tamam oldu. Onunla əlaqədar olaraq yeri gəlmişkən qeyd edim ki, biz ona evdə xalça toxdurduq. Onun şəkilinlə, kimonoda, belə qəşəng, çox da xoşuna gəldi. Ümumiyyətlə, bütün burada olanların, yəni ki, qonaqların, devlətlərin çox, hamısı heyran qaldı. Yəni, çox gözəl hədiyə idi, yadigar qalan hədiyədir. 85 yaşına əlaqədar olaraq biz bunu bizim federasiyanın adından, Azərbaycanın adından bir hədiyə olaraq əfsanəvi bir karateist olan Hirokazu Kanazava gətirdik. Bildiyiniz kimi Kanazava ilk dünya çempionu olub, bugün yeganə sağ qalan 10-cu dan qara kəmər sahibi olan karatistdir. Hansı ki başçılıq edirik, Shotokan Karate International, Skifə. Ümumiyyətlə, Skifin qeyd etdiyim kimi yarışı dünya çempionatları 3 ildən bir keçirilir, Avropa çempionatları da 3 ildən bir keçirilir. Nə ilə əlaqədar olaraq bilmirəm, amma Avropa çempionu nə isə olar ki, axırıncı da biz iştirak eləmişik 98-ci ildə, ondan sonra dəvət almamışıq Avropa üçün. Amma dünya çempionatların, demək olar ki, 94-cü ildən bu tərəfə biz bütün dünya çempionatda 3 ildən bir iştirak edirik və həməşə də uğurla iştirak etmişik. Olub sayıcə çox olmuşuq, amma bu dəfə biz 3 nəfər idmançıdan qatıldıq yarışa 12-ci dünya çempionatına. 3 nəfər idmançıdan ikisi, bildiyiniz ki, artıq hamısı iştirak etdi və ikisi qızıl medal əldə etdi. Çox gözəl nəticədir. Birinci Heydərov Roman, demək, kata üzrə bilirsiniz ki, bu il böylər arasında Avropa çempionatının bürünc mükafatçısı olmuşdu. Burada da, bu yarışda da çox gözəl iştirak edərək, bütün rəqiblərə qələbə çalaraq birinci yer tutdu, qızıl medal qazandı, dünya çempionu oldu. Eləcə də ondan sonra Fidan iştirak etdi. Fidan baxmayaraq ki, keçən il elə İndoneziyada demək olar uğurla çıxış etmişdi. Finalda uduzaraq ikinci yerə çıxmışdı. Bu dəfə nə isə alınmadı. Özbəkistan idmançısı ikinci dəvrədə uduzaraq medalsız qaldı. Və üçüncü bizdə iştirak edirdi Bağırov Rəvan. Gənc idmançımızdı. 13 yaşlılar idmançılar arasında iştirak edərək Rəvan ilk dəfə olaraq belə möhtəbər yarışda iştirak etməyinə baxmayaraq qızıl medal əldə etdi. Yəni ki, ikinci qızıl medalımızı. 3 nəfərdən 2 qızıl medal, mən deyərdim ki, çox gözəl nəticədir. Və bu nəticələ əlaqədar bütün bu müəllimləri, hansı ki, onun şəxsən müəllimi olan Cangir Babayevə öz minnətdarını bildirmək istəyirəm. Eləcə də kata özlə, hansı ki, hazırlaşdıran, romanın hazırlaşdıran şəxsi müəllimi Kərimov Vüqardır və yığma komandan birisi məşqçisi Ayvazov Vahiddir, hansı ki, uzun illərdir mənlə birgə olaraq SK-nin bütün dünya çempionatında iştirak edib və SK üzrə demək olar ki, baş məşqçidir və burada onun da əməyi az deyil idi Heydərov Romanın, yəni ki, bugünkü qələbəsində. Ümumiyyətlə, mən öz minnətdarım istəyərdim, biz böyük kollektivlə gəlmədik, bura gəlmişik Babayev Cangir, yəni ki, birisi bizim hakimlər kollegiyası sədri olan və həm də ki, müəllim kimi, bugün Rəvanın müəllimi kimi burada onu təqdim eləyirdi. Eləcə də Əvazov Vahid
başda Yayvazov Vahid baş məscidi kata üzrə bizdə burada iştirak edirdi. Bir də bizim press sekretar, yəni ki Sanan bu yarışları təmsil edirdi çox yüksək səviyyədə. Çünki hər bir bütün çıxışlar hamısı o dəqiqə Azərbaycana çatdırılırdı. Hər bir kəs orada bilirdi ki, nə səviyyədə bu yəni ki yarışlar burada gedir, nə cür işıqlandırma varəsi də həməşə olduğu kimi yüksək səviyyədə Sanan bizi təmsil etdi. Sağ olsun. Ondan başqa mən bir federasiyanın prezidenti kimi iştirak etdim bu yarışda. Beləcək kollektivimizə olmaya baxmayaraq mən deyərdim ki, çox gözəl nəticələrlə vətənə dönəcək. 2 qızıl medal 3 nəfərdən. Mən deyərdim ki, bu çox böyük nəticədir, gözəl nəticədir. Bizimlə birgə olaraq bir də İsveçrədən dostumuz gəldi. Türk qardaşımız, yəni ki, Zübeyir Şahin, hansı ki 30 ildən çoxdur biz yollaşdıq eləyə və onun da bu yaxınlarda Basel Open yarışı var. İsveçrədə, Basel-də həməşə olduğu kimi bizim komandamızı dəvət edib və yaxın ki, o yarışda da biz bu yaxınlarda iştirak edəcəyik. Hansı ki, sentyabrın 9-10-u keçiriləcək Basel-də. Ümumiyyətlə, dünya çempionatına az qalıb. Mən deyərdim ki, bu hazırlıq bu uşaqlardan yeganə böyülə arasında bilirsiniz ki, ancaq Heydarov Roman iştirak edəcək və onun hazırlığı üçün mən deyərdim ki, psixoloji olaraq, hər tərəfli olaraq pis deyil ki, o qızıl medal qazandı bu dünya çempionatı SK-nin. Allah eləsin ki, inşallah əsas dünya çempionatı, VKF-in dünya çempionatı şey, Avstriyada keçiriləcək oktyabrın 25-dən noyabrın 1-nə kimi. Mənə gəlir ki, orada da Heydarov Roman yüksək səviyyədə bizi təmsil edəcək, gənc olmağına baxmayaraq. Onun 17 yaşı var və gələcəkdə mənə gəlir ki, olimpiyadada da inşallah bizi təmsil edər və olimpiya medalı qazanmağa da onun şansı var. Çünki potensialı çox böyükdür. Mən eləcə də minnətdarımı istəyərdim, hər bir kəsə bildirim kim bizə köməklik göstərir bu bizim yarışlarda və karatenin inkişafında. İstərdim bizim Nazirə Azad müəllimə öz minnətdarımı bildirim və eləcə də səfirliyin nümayəndəsi açıq ki, burada iştirak edirdi Ruslana. Öz millətlarımız bildirək ki, eləcə də səfirimizə, Tamerlan müəllimə bildirək ki, bizə köməklik göstərir burada gəlirdilər, dəstək olurdular bizə. Çox sağ olsunlar ki, yəni ki, belə bir möhtəbər yarışda haradasa azərbaycanlılar da bizə dəstək oldu. Mən də bilindiyi kimi Yaşar dostumla gəldim. Yaşar benim dostum. Onun dəvət üzərinə mən gəldim buraya. Və başda Yaşar başkanı, bütün hər kəsi təbrik ediyorum. 3 nəfər gəldiniz, 3 kişi də 2 tane qızıl aldınız. Hepinizi təbrik ediyorum. Çox güzel geçti. Tabi bu arada ben Yaşar başkanına da teşekkür ediyorum. Devamlı bana destek veriyor, geliyor. Azerbaycan'da benim ikinci ülkem baktığında, hani ben Türk'üm, Azerbaycan'da baktığınız sırası benim ikinci ülkem. Tabi gurur duyuyorum Azerbaycan milli takımı geldiği zaman bizim turnuvaya. Bu gibi turnuvalar tabi baktığında üst seviyede olması lazım. Çünkü uluslararası gelen insanlar için yani memnun olmaları ve organizasyonun düzgün geçmesi iyidir yani. Çünkü gelen insanların burada vaktine, zamanına, planlama düzenli olması lazım. Ama ben gördüğüm kadar buradaki şey biraz zayıftı. Ama gelenlerinize baktığımızda tabi Azerbaycan adına çok sevinçliyim ben. 3 kişi geldi. İkisi altın madalya aldılar. Tebrik ediyorum canı gönülde. İnşallah başka bir zamana görüşürüz. Veyahut da Basel Open'da görüşürüz, öyle diyeyim ben. Yani biz Basel Open'ı senelerdir yapıyoruz. Tabi bu başta spor için yapıyorum. Ben karateyi çok seviyorum. Karateyi sevdiğim için yani hem karateye hizmet, hem spora hizmet, hem ülke adına hizmet. Tabii ben bunu daha ileriye götürmek istiyorum. Kısmet olursa eğer, mümkünse bunu da uluslararası yani karate bir veyahut da Premier Lig düşünüyorum. Öyle bir fikrimiz var. Şimdilik böyle. Yani senelerde biz bunu düzenliyoruz ve çok iyi de geçiyor. Yani bizim Türkler ve Azerbaycanlılar devamlı geliyorlar. Çok da iyi geçiyor. Bu sene September'in 10-11 gününde yapılacak. Hani cumartesi, pazar ayın 10'unda ve 11'inde yapılacak. O gün yapacağız kısmet olursa. Şimdilik bizim Sportdata'da başvurular var. 15 ülke var. 500 katılım var. Şimdilik böyle henüz bizim 3 hafta zamanımız var. Hemen hemen 2 hafta yani 2 hafta zamanımız var.
O sıra qədər yenə başlanır olacaqdır. Mənim təminim 700 xatırım olacaq, 700-800. İnşallah başarılı keçər.